Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi kafe və restoranlarda reyd keçirib. Pandemiya dövründə bəzi qaydaların pozulduğu məlum olub. Paytaxt ərazisində fəaliyyət göstərən bu restoranda mətbəxin acınacaqlı vəziyyətdə olması burada yemək yiyən insanların hansı təhlükəli üzdə qaldığını təsəvvür etmək çətin deyil. Vəziyyətlə bağlı obyekt sahiblərinə xəbərdarlıq edilsə də, onlar bu antisanitariyada işləməyə davam ediblər. Standartlara cavab verməyən obyektlərin sahiblərinə protokol tərtib edilib. Mətbəx sahəsində mal qonşuluğuna riayət olunmamaqdadır. Soyuducularda düzgün temperatur rejimi qorunmur, bir-biri ilə yanaşı olmamalı olan məhsullar birlikdə yerləşməkdədir. Eyni zamanda mətbəxtdə istifadə olunan avadanlıqlar hər istifadədən sonra və mütəmadi şəkildə təmizlənmir. Dezinfeksiya tədbirləri, deratizasiya, dezinfeksiya tədbirləri görülmür və onların rəsmi müqavilə heç bir sənədləşmə hissəsi yoxdur hal-hazırda ki müəssisədə. Qeyd edək ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi ictimai yaşı obyektləri, restoran və kafelərdə reydləri davam etdirir. Qurumdan reala bildirildi ki, xəbərdarlığa məhəl qoymayıb təhlükəli şəraitdə fəaliyyətini davam etdirən obyekt sahibləri ciddi cəzalandırılacaqlar.